Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bugün Masazır qəsəbəsində ucuz əlim yandı qiymətə satılan 4 otaqlı həyət evimizi sizlərə təqdim edirəm. Əsas prospekt yolu yaxındır, mərkəzi yol və asfalt küçə evə qədər. Evimiz paket kupçadır, ipoteka şərtlərinə, bank şərtlərinə, qiymətinə uyğundur. Qiyməti 75 min manatdan satışa çıxıb. Belə 4 otaqlı evlər adətən minimum 90 min manatdan satışa çıxır. Bu evin qiyməti 75 min manat, 4 otaqlı şəxsi ev və alıcılara, real alıcılara mütləq endirim olunacaq. Paket kupça ipoteka yararlı. Evimiz tam əşyalı satılır. Hansı əşyalar çıxacaq, hansılar qalacaq bir-bir sizlər üçün sadalayacağam. Evimizin kupçası var, mərkəzi kanalizasiya və işıq, su, qaz, internet, telefon, hər bir şərait var. Evdə 2 ədəd kondisioner var, qalacaq. Zirzəmisinə keçmək olur. Evin istilik sistemi görürsüz. Kombi. Buradan 6 daş kürsülü evimizə qalxırsan. Evə daxil olaq. Evimiz tam 4 otaqlı, döşəmədən tavana hündürlük 4 metr, 3 metr 10 santı belə bir uzun dəhlizi mövcuddur. 3 yataq otağı, mətbəx, sanitar qovşaq və salondan ibarətdir. Bax bu cür qəşəng 60 kvadratlıq kondisioner mövcuddur. Deyim sizə 3 yarımdan 5 yarıma hardasa 18 kvadrat, 20 kvadrata yaxın salon hissəmiz. Evimizdə 4 ədəd televizor var. Onun ikisi çıxıb, ikisi qalacaq. Bir soyuducu çıxacaq və bir isə uşaq 2 mərtəbəli uşaq çarpayısı və şkaf çıxacaq. Qalan gördüyünüz hər bir şey isə gözünüzə nə dəyirsə evin qiymətinə daxil qalacaqdır. Salon da bax bu cürdür, qəşəng geniş. Pəncərələr barmaqlarla əhatə olunub. 16 kvadratlıq bax bir yataq otağımız, uşaq yataq otağı qəşəng formada. 4 televizordan ikisi çıxacaq. Bir isə bu otaqda 10 kvadratlıq otaqda qoşa çarpayı və bu şkaf çıxacaq. Bax bu cürdə 10 kvadratlıq bir yataq otağımız. Sanitar qovşaq hissəmiz 4 kvadratdır. Evimizdə hal-hazırda yaşayış var, ailə yaşayır. Qiymət 75 min manat. 9 kvadratlıq mətbəx hissəmiz. Bax bu vəziyyətdə. Bax bu cür qəşəng. Təbii ki, biraz əl gəzdirmək lazımdır. Və sonuncu 16 kvadratlıq əlavə bir yataq otağımız. Evimizdə 3 yataq otağı, bir salon, mətbəx, sanitar qovşaq yerləşir. Dediyim kimi evimizdə 4 televizordan ikisi çıxacaq. Uşaq otağında çarpayı və qardırop çıxacaq və bir ədəd isə soyuducu evdən çıxacaq. Qalan bir hər şey. Bu mebel zaten yığılmadı. Ev üçün yığılıb, otaq üçün. Bu zaten çıxılasıdır, bunlar qalacaq. Gördüyünüz hər şey qalır. Qiymət 75 min manat, təcili satılır. Real müştərilərə endirim olunacaq. İpoteka bank şərtlərinə uyğun vəziyyətdədir. Sənədləri hazır kupça alıb qeydiyyata düşmək mümkündür. Qanuni şəkildə fərdi yaşayış kateqoriyalı çıxarış mövcuddur. Həyəti də bu vəziyyətdədir. Geniş. Mərkəzi yolda maşında saxlaya bilirsən. Və yaxud da ki, darvazanı bura çəksə kimsə həyətinə maşında daxil ola biləcək. Buyurun, hörmətli izləyicilərimiz. Diqqətinizə və izlədiyiniz üçün sizə təşəkkür edirəm.